Ya Allah, salam dostlar, hardayıq? Buzovnada, Buzovnanın ürəyində, möhtəşəm bir yerdə, Qoşa Qala restoranının yaxınlığında. Gedən yolun üstündə, dəniz yolunun üstü. Bu ən qiymətə bahalı burada bir ev yerdə. yoxdur, təcili 5 sotun satılır. içində dostlar, 5 sot ev, torpaq, kupça. 5 sotun içində 180 kvadrat ev. Qoşaqala təzə yoluna gedən yolla da aramız 200-250 metr Ən məsafədə. hündür ərazidə, Turan. Dostlar, hündür də bir yerdədir. Burada deyir aşağılara düşdükcə nəm olur, nə olur? Bu hündür yerdə deyib sahibi deyir. Bax belə gözəl bunun bisetkası var. Ay Turan, Ha, nəsə bu hovuza yaman girərdim, ev tul. deyir bu hovuza yaman gözüm düşübdür. Evimizdəki çox Maşallah, elinə can boluna. alır. Dostlar, geniş bir evdir. Maşallah olsun. Bax belə inşallah burada da belə bisetka kimi istifadə biraz həyəti zadı yumuyub da şəxsi tikilidir. Deyir qalan yoxdur. Ara sıra Yaşayış gəlirik, yoxdur hələ gedirik. ki. Uzun müddət qapısı zadda dostlar bir dənə ağırlığı var. Hamısı belə gördüyünüz isti poldan ibarətdir. Qonaq otağı maşallah olsun. Bax belə nə boyda qonaq otağıdır. Çox kvadrat. böyük evdir dostlar, 4 otaqlı Bəli. evdir. Mətbəx mebelinə kimi Görün nə hamısı boydadır, təzəcə isti yığılıb. pol. İndi bir də rəqəm deyəcəyik həqiqətən. Ay zal maşallah nə sevinəcəksiniz. böyükdür. Ona görə də nə edin? Bizi takib eləyin. Bazara nə çıxır? Birinci əksər birinci də olmasa ikinci bizə çıxır. Yəni tez-tez bizə deyirlər, dəyərləndiririk hansı variantı uyğun olsa qaça-qaça gəlib çəkirik. Uyğun olmayanda ya pul verərlər, ya da ki dostluğa xatir çəkərik. Amma bu düşmə variantdır. Bu qəşəng variantdır. Bu da növbəti. Qiymət Belə 225 min manat. Torpağı elə burada 35 mindən Bəli, vursan, bəli. 30 mindən də vursan 150 min torpaqdır. Bir belə evə görə sizdən 75 min pul istəyirlər. Paket kupçadır, qaz işığı, suyu hamısı da var. Takibat frəyi yazın. 0.50.